Axşamınız xeyir, rəsmi gün efirdədir. Proqramımızın qonağı Respublikanın Daxili İşlər Naziri Ramil Usubovdur. Axşamınız xeyir, Ramil müəllim, xoş gəlmisiniz studiyamıza. Axşamınız xeyir. Ramil müəllim, Azərbaycanda stabilliyin qorunması, ümumiyyətlə, ölkədə bu asayişin keşiyində durulması və sabit bir ölkənin, belə müstəqil Azərbaycanın qorunmasında Daxili İşlər Orqanlarının, əməkdaşlarının rolu danılmazdır. Və sizin bu 12 ilə yaxın müddətdə Daxili İşlər Nazirinin rəhbəri eləyən bir şəxs kimi, bu ümumiyyətlə, o ötən illərdə və bu ilki mövqeyində Daxili İşlər Orqanlarının fəaliyyəti, gördüyü işlər və bugün əldə edilən uğurlar. Buna bir ekskurs edədik sizinlə bir yerdə. Buyurun. Çox sağ olun studiyanıza dəvət etdiyinizə görə. Bildirmək istəyirəm ki, Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi və onun yerli orqanları dövlət qurumları arasında xüsusilə seçilən dövlətin daxilində stabilliyin təmin olunması, ictimai asayişin qorunması, cinayətkarlığa qarşı mübarizənin aparılması vəzifəsini icra edən mühüm bir qurumdur. Və mühüm qurum olaraq Azərbaycan suverenlik qazanandan sonrakı illərdə Daxili İşlər Nazirliyi və onun yerli qurumları həqiqətən də ölkənin həyatı ilə birgə yaşamış və çox keçməkeşliyi çətin, lakin çox da şərəfli bir yol keçmişlər. Ulu öndərimiz, dahi rəhbərimiz Cənab Heydər Əliyev həmişə Daxili İşlər Orqanlarının fəaliyyətinə yüksək qiymət verirdi. Bu qurumun dövlətin mühüm sütunlarından biri olmasını öz çıxışlarında həmişə bildirirdi. Və ilk illərə nəzər salanda görürük ki, məhz o illərdə cinayətkarlığın tüğyan elədiyi, silahlı dəstələrin cəmiyyətə, insanlara diktə etdiyi bir zamanda Azərbaycan devlətinə, Azərbaycan xalqına, Azərbaycan xalqının təkidli tələbi ilə böyük rəhbərimiz, dahi şəxsiyyət Heydər Əliyev yenidən qayıtdı və onun apardığı işlər nəticəsində qısa bir zamanda, təqribən il yarım, iki il ərzində Azərbaycanda daxili stabillik bərqərar olundu. Axşamınız xeyir, rəsmi gün efirdədir. Bugün rəsmi gün proqramının qonağı Respublikanın baş prokuroru Zakir Qaralovdur. Zakir müəllim, axşamınız xeyir bir daha. Axşamınız xeyir, studiyamıza. Zakir müəllim, ilkin olaraq bir məsələyə toxunmaq istəyirəm. Bugünləri mənə sizin ilk iş gününüz mətbuat nümayəndələrinin görüşlə başladı, belə deyək. Və açıq qapı keçirildi Respublika prokurorluğunun iş fəaliyyəti dövründə. Demək olar ki, ilk dəfə idi səfərləmirəmsə. Və bu barədə istərdim tamaşaçılara və eyni zamanda bir Respublika prokurorluğunun fəaliyyəti barədə, ümumi bir fəaliyyət barədə məlumat verəriz. Buyurun. Tamamilə düzgün buyurursunuz Tural müəllim. Siz bilirsiniz ki, möhtərəm prezidentimiz cənab İlham Əliyevin dövlət orqanlarının fəaliyyətində aşkarlığın bərqərar olunması, dövlət orqanlarının kütləvi informasiya vasitələrinin işinin daha da səmərəli qurulması üçün müvafiq göstərişləri mövcuddur. Və bu göstərişin icrası ilə əlaqədar da baş prokurorluqda biz ilk dəfə açıq qapı günü tədbiri həyata keçirdik. Bu tədbirə biz demək olar ki, Respublikamızın bütün kütləvi informasiya nümayəndələrini dəvət etdik. Həmin tədbir günü içərisində bizim kütləvi informasiya vasitələri Respublika prokurorunun iş şəraiti ilə tanış oldular. Yeniləşmiş tarixi muzey, müraciətlərə baxılması idarəsinin işi ilə tanış oldular və eyni zamanda təzəlikcə yaradılmış qaynar xət əlaqə mərkəzinin fəaliyyəti ilə də tanış olunlar. Axşamınız xeyir, rəsmi gün efirdədir. Xatırladım ki, qonağımız Dövlət Neft Şirkətinin prezidenti Natiq Əliyevdir. Natiq müəllim, ilkin olaraq biz istərdik ki, bu Azərbaycan müstəqillik qazandığı dövrdən etibarən, yəni danılmaz bir faktdır ki, ümummilli liderimiz Heydər Əliyev tərəfindən əsası qoyulan neft strategiyasının iqtisadiyyatın inkişafında çox mühüm rolu olubdur Azərbaycan iqtisadiyyatının. Bu istiqamətdə və eyni zamanda rəhbərlik etdiyiniz Dövlət Neft Şirkətinin fəaliyyəti barədə bir ümumən məlumat verərdiniz. Buyurun. Qısa olaraq demək istərdim ki, söylədiyiniz kimi 1993-cü ildə bizim Respublikamız, ölkəmiz çox bərbat bir böhran vəziyyətdə idi. Yəni, həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən və burada doğrudan da milli bir qəhrəman lazım idi ki, bu ölkəmizi belə bir böhran vəziyyətdən çıxartmaq. Heydər Əliyev hakimiyyətə İkinci dəfə gəldikdə çox gözəl iqtisadiyyatı bilirdi və bilirdi ki, bizim əgər bizim bir şansımız varsa, yəni bu böhran vəziyyətdən çıxmaq, xalqımızı bir doğru yola aparmaq, iqtisadiyyatımızı inkişaf edək, ümumiyyətlə,
Bu yalnız və yalnız bizim neft ehtiyatlarımızdır, bizim neft sənayesimizdir. Ona görə ki, neft sənayesinin tarixi 100 ildən, 150 ildən artıqdır. Burada böyük bir potensial yaranmışdır, böyük istehsalat potensialı yaranmışdır, qüvvələr və s. Və onlara bir təkan vermək lazım idi, düzgün yola salmaq lazım idi. Salam, axşamınız xeyir. Rəsmi gün efirdədir. Proqramımızın qonağı Dövlət Sosial Müdafiə Fondunun sədri Səlim Müslümovdur. Səlim əm, ilkin olaraq bir toxunmaq istərdik bir məsələyə ki, yəni Dövlət Sosial Müdafiə Fondu müstəqillik qazanan Azərbaycanda bir çox islahatlar oldu, bir çox qurumlar dəyişdi, formalaşdı və Dövlət Sosial Müdafiə Fondu da həmçinin əvvəlki illərlə fərqli olaraq bu son illərdə yeni formalaşan bir orqandır. Burada da çox yeniliklər var və müəyyən dəyişikliklər olubdur. Bununla bağlı bir məlumat verərsiniz, bir ümumi bir məlumatınız olardı. Buyurun. Bəli, təbiidir ki, Azərbaycan Respublikasında müstəqil dövlət kimi bütün sferalarda gedən inkişafa uyğun olaraq onun institusional quruculuğu da baş verir. Yəni, müxtəlif sferalarda idarə etmə formaları, sistemlər təkmilləşdirilir, yeni orqanlar yaradılır, keçmişdə mövcud olanların bəziləri ləğv edilir, birləşdirilir və mövcud şəraitə uyğun olan institusional baxımdan daha effektli sistemlər ortaya çıxır. Və bu baxımdan Dövlət Sosial Müdafiə Fondu da istisna təşkil etmir. Axşamınız xeyir, rəsmi gün efirdədir. Proqramımızın qonağı xaricdə yaşayan Azərbaycanlılarla iş üzrə Dövlət Komitəsinin sədri Nazim İbrahimovdur. Nazim əm, xoş gəlmişsiniz studiyamıza. Biz ilkin istəyərdik ki, biz yəni bu sizin rəhbərliyə edəniz qurumla bağlı qısa olaraq ümumi bir məlumat verərdiniz. Onun iş fəaliyyəti, gördüyü işlər və ümumiyyətlə qarşıda duran perspektivlərlə bağlı bir ümumi məlumatınızı almaq istərdik. Buyurun. Bilirsiniz, Azərbaycan diasporunun çox uzun yüzillərlə olan bir tarixi vardır. Və bu barədə son illər ərzində Azərbaycan mətbuatında çox yazılır, çox şeylər deyilib. Və bu yüzillər tarixi olmasına baxmayaraq diasporada heç bir zaman iş aparılmayıb və bu iş demək olar sıfır dərəcəsində olub. Bunun üçün də Azərbaycan diasporu başqa diasporlardan fərqli olaraq çox dağınıq pərakəndə halda olub. Bu pərakəndə halında olmasına rəğmən heç bir zaman heç bir iş görə bilməyiblər. Azərbaycan adını heç yerdə eşidə bilməyiblər. Azərbaycan haqqında olan məlumatları dünyanın heç bir ölkəsində bir dolğun şəkildə çatdıra bilməyiblər. Amma 1993-cü ildən sonra ümumili liderimiz üçün idi və hakimiyyətə qayıtdıqdan sonra ilk gündən bu Azərbaycan diasporuna çox xüsusi diqqət verməyə başladı. Axşamınız xeyir, rəsmi gün efirdədir. Proqramımızın qonağı Dövlət Statistika Komitəsinin sədri Arif Vəliyevdir. Əvvəlcə qonağımızla tanış olun. Arif, Statistika Komitəsinin fəaliyyəti ilə bağlı, yəni ümumiyyətlə Azərbaycanda gedən proseslər, istər yəni bir çox məsələlərdə hamı istinad edir, istər dövlət strukturları, məmurlar, jurnalistlər, tələbələr, hamının bir istinad nöqtəsi olur Azərbaycanda baş verən hadisələr, burada gedən proseslərin statistik rəqəmləri. Və biz Statistika Komitəsinin bir ümumi bir məlumatını bilmək istəyirik, bir qısa olaraq məlumat verir. Fəaliyyətiniz və görüləcək işlər nə olacaq və hansı bir formada qurulur bu fəaliyyət? Buyurun. Dövlət Statistika Komitəsi və onun yerli orqanları, onda qeyd edelim ki, bütün regionlarda bizim idarələrimiz var. Demək, Respublikamızda statistika siyasətini aparan yeganə orqandır. Və statistika orqanları öz fəaliyyətlərini statistika haqqında qanuna müvafiq olaraq, Azərbaycan Respublikasının qanunlarına müvafiq olaraq və Azərbaycan Respublikası Prezidentinin fərmanlarına uyğun olaraq öz fəaliyyətlərini qururlar.